Ramazan yazmaları 5-ci bab Roza tutuş, özünü tutqanlıq 4-ci bölüm Rozanın beşini tik tutun Rozumu beşinizni tik tutsun Şemsidin Şami'nin qamısı Türk'nin oruç yani Roza maddısta mundaq məlumat bar Parisçe Roza sözüden kelgen bulup Türklərinin ri ve el bilen başlangan sözler bolmagaçka bundak sözlerinin bişiga daim kelimenin sozuk tavışıga masalda bir tavış koşuldu. Bu şunun bilen oruç bolgan. Yani Rosni Oros, Ramzanni Eramzan dep atıgın edek. Oruç sözünün yıldızıgı münasvetlik yukarıdaki məlumatlağı asasen Kadimki Türklerde Rozanın yok ikenliğini, bu ibadetinin İslam arqılıq başta Parislağa andın bizge yetip gelgenliğini eyt alayımız. Rozanın Kur'an'daki atılışı Saum. Saum büyük ərəb tili. Ansiklopediyasıda berilgen məlumat qarğanda tərk etiş və bərdaşlıq beriş tüsünü alğan səbir. Mənisini bildirdi. Saum sözünün yıldız mənisiga asasən Rozanın tutuş və taşlaşdın ibarət bir-birigi zıt işki mənisini öz işçiga alğan bir ibadət ikkəligin biləliyimiz. Rozanın məqsidimi bu mənini insan hayatı da aktipalığı kəltürüş. Yəni tutuşqı tegişlik bolğanlarını tutuş və Taşlaş zörür bolğan və tərk qılış paydılıq bolğanlarını taşlaş. Ramazan rozusunu pərz qılğan Qur'an ayetinin bu pərzinin səbəbini bayan qılıb mundaq axırlışı. Yuqırda tılğı ilinğan nəticə bilən oxşaşlıqı iyi. Lə əleykum tətəqun. Özünlərini saqlışınla qoğdışınlar üçün. Neticede pekat özünü saklıqallar qoğdılıp kalıdı. Tərk etişini bilgeller bərdaşlıq bereliydi. Yoqab ketmeydiğen və yaxşı nərslərini tutup duruş üçün ötkünçi və yaman xarakterlik nərslərini taşlaş şart. Bəzi də tutup duralaydıgan nərsinizin sani, taşlıq dəlaydıgan nərsinizin sani bilən onda nasip buludu. Bunu mundaq düşündürüşkümü buludu. Yani taşlı vətmək, erişməkçi buluş, xoddi, bədəl dölmək, qolğı kəltürüşkü oxşaydı. Tutqan nərsiniz məqsidini sizdə namayan qılıb, qılmaslıqı, sizdən nimelədən vazgeçəlişiniz bilən münasivətlik buludu. Saqlanışınız pəqət Allahdan qorqqan halda özünüzni tartqalıqınızdan bir mükafatı buludu. Biz əqid qılğan qımmet, həqiqatının bizdə qançılık ız qaldırğanlıqını və həqiqi ikkəlligini biliş üçün özümüzdən bu sualını sorab beqişimiz kerek. Mın qetim 28-ci fevral vəqəsi bolsa, 1997-ci il 28-ci fevralda Türkiyə Dövlət Bixətərlik yığınıda dini paliyyətlərinin küçüyüşünü çəkləş qarar qılınğan. Bir Ramazan bu millət qaldırğan bir mənivi keypiyyatını yoxdalamdı. Qanç kişi öçməs ız qaldırğan qımmət, həqiqətinin ornağı dəsətməkçi boğğan. Atalmış, sərxıllar dövlət küçünü səpərvər qılıb şəkilləndirişki urunğan, yalğan və süni qımmətlər üçün əqidisidin vazgeçidu? Cinidin? Milidin? Yemək işmigidin? Əvisidin? Nəpsidin? Qaysidin vazgeçər? İslam qımmət qaraşlar bilən min yıl davam qılsımı onunqı qarşı cəng elan qıldıqallıqı ne? Car salğallar, körmeyen ya ki körüşünü xalımğan və yüzüge zərdi bilən urulğan təstək-tək toyulğan həqiqət manı bu.
ular jang e'lon qilgan insoniyat tarixining o'zgarmas qimmatlariga vakillik qiladigan hayot mezoni bo'lgan islomning bugungacha so'zilgan ming yildan buyon kufr va shirk, tug'yon va isyon, shayton va agash kuchlarining har xil va har turlik bo'lishiga qaramay kunimizga yetib kelganligini unutib qolga o'xshaydi. Ramazon bir ilohiy kun tartib. U butun yolg'on kun tartiblarining zulmatning qop o'tirg'i tushgan yolqundak tushdi. Afsuski, bu nurning ko'ngillarga nur, ko'zlarga shodlik, putqa darmon, yuraklarga farmon bo'lgan nuridin qalb ko'zi ko'r, quliqi gas, ig'izi tutilganlar yana foydalanolmaydi. Hammadan bak ulog'i ichinish lozim. Ramzan ro'yining g'izolanishi uchun vujud och qo'yilgan oy, 11 oyning yurakni qoldirgan kir, dotlarni tozalash uchun yurakning kutinishi mezgili. Yurakning vahinlarga isilib, o'zga qarab yuqori o'rlashni orzu qilganlar uchun tepilg'isiz bir fursat Ramzan. Umidlar ko'chman qushlardek uchib ketgan. Kelajak bahori g'oyibi o'limga mahkum qilingan. Gul yuzlik yorning xushburqi, qora niyatlar otgan o'xta, o'tmi tushuk bo'lib ketgan. Qirov bosqan savdolar yunuslardek o'libilish uchun o'zini qirg'oqqa otgan. Xiyonat bo'ronlari beg'ubor qalblarni xomandak so'rib tashlagan. Quyoshga qarshi g'ulg'onlar terror astirgan bir zamon va makonda Ramzan faqat bir emas, ming imkonga aylanadi. Ramzanni yeb ichish marikasiga aylantirish bu imkonni nadallarcha isrof qilganlik bo'ladi. Ramzanni mashrabga aylantirib olganlar ro'zini o'riqlashqa, ibodatni odatga aylantirdi. Odatni odatga aylantirib olganlarning o'tkizgan ikkinchi xatoligi shubhasizki odatni ibodatga aylantirish bo'ladi. Ijtimoiy gumrohlikdan va bo'hrondan biyoram bo'lganlar bu masalalarning bir parchasi bo'lishning o'rniga hal qilish chorasining ichidan o'rin elishni arzu qilsa, xuddi Rasulullohga o'xshash oldi bilan o'zi tonishidigan, bilishidigan bir muhitga hijrat qilish kerak. Ramzan mushundoq bir hijratni arzu qilganlar uchun tepilg'usiz bir hira bo'ladi. O'z kimligini yangidan yug'urib, qaytadan dunyoga keltirdigan bir mavjudiyat to'lg'iqining gul yuzlik mevisiga faqat Ramzonni eng yaxshi tug'ut onasi bo'la oladi. Ro'za tutish bilanla ish tugab qolmaydi. Asli qilishga tegishli ish ro'zining beshini ching tutish bo'lib, bu mamlakatda harom yeb o'zini bodavatgan haromzada va haromliqlarga qarshi halolning, haqning, adolatning jon pida himoyachilar bo'lish orqali ro'zining beshini tik tutqili bo'ladi. Bu mamlakatni buvlangchilar changilidan qutqizib, uvalchilikqa uchirganlarga topshirishni ro'zini butunlashtirdigan bir tarbiya deb ishongan vaqtimizda ro'zining beshi tik tutilgan bo'ladi. Yurakingizni boshqalarga ochgandak dastixoningizni va neningizni kambag'allarga, yetim yesirlarga, uy chaqsizlarga, ishsiz va kirim manbasi yo'qlarga ochgan vaqtingizda ro'zining beshini tik tutgan bo'lasiz. Har kuni sohur va iftorni yeyishni xiyol qilgan xilma-xil nozim ne'matlar uchun ketadigan xarajatni iymon va hurlik ko'rishiga otlangan ko'ngil jug'rofiyamizning aholisiga ayirib g'urugil bir dasturxonga rozi bo'lgan vaqtimizda ro'zining beshini tik tutgan bo'lamiz.
yer yüzüde bir burdunanğı zar bolğan barlıq kişilani, mezlumlani, zulumğı uçırğallani, bağrımızğı besip, ulani, köngül dastıqınımızda, kütüp alğan vaqtımızda. Korsqımızın açqallarını unti alsaq, rozının beşini tik tutqan bolımız. Siz rozının beşini tik tutsanız, elbette rozumuz sizning beşiñizni tik, qattiñizni roz tutudu. Rozining beşini tik tutqanlarning va beşini rozi bilan tik tutqanlarning ramizini barkatlik bo'lsin.